Olmaz o. Allah sizi var eylesin. Bizim vatan borcumuzdu. Can borcumuzdu. O canla başına yerine getirmeye hal hazırda da sağ olalım yine hazıram. Dövlətimize, milletimize canım kurban. Qəhrəman qazimiz Şuşa uğrunda gedən döyüşlərdə iki snayper yarası alıb. İştirak etdiyi ağır döyüşlər səbəbilə ağciyərlərində pnevmoniya, böyrəklərində isə iltihab yaranıb. Hal-hazırda 60 günlük məzuliyyətə buraxılan qazimiz özünü müalicə üçün heç bir imkanının olmadığını deyir. Canını, qanını bu vətən üçün qurban verən qazimizin bu vəziyyətinə həm üzülür, həm də hiddətlənirik. Axı niyə görə qazimizin yaşadığı rayonun yerli hakimiyyəti onu bu vəziyyətində ağır durumda tək buraxıb? Ümid edirik ki, ən qısa zamanda bütün qazilərimiz keyfiyyətli müalicə və diqqətlə əhatə olunacaqlar. Allah sizi var eləsin. Bizim vətən borcumuzdur. Can borcumuzdur. O canla başına yerinə yetirməyə hal-hazırda da sağ olalım yenə hazıram. Dövlətimizə, millətimizə canım qurban. Xahiş edirəm. Yəni, kömək eləyə bilən insanlar mənə kömək eləsinlər. Öyrəklərim ki, verir, çirk gəlir. Ağciyərdən filmanı yiyəm. Özüm də elə imkanım yoxdur. Özümə müalicə elətdirəm. Şuşada gedən döyüşlərdə yaralanmışam. İki snayper gülləsi dəyib. Sımsınır. Qolumdan dəyib. Əllərim işləmir. Şəmşir hospitalından 60 günlük məzuniyyətlə evə göndəriblər. Hal-hazırda ağrı kəsicilərlə morfinlə qalıram. Əməliyyatamı, müalicəyəmi bilmirəm. İhtiyacım var, imkanım da yox. Xahiş edirəm dövlət tərəfindən, imkanlı insanlar dəstək versin, kömək eləsin bu ağrıdan, bazıdan. Qurtulaq. Allah millətimizi var eləsin, dövlətimizi var eləsin. Millətimizə, xalqımıza yenə təkrar edirəm. Canım qurban, can borcumuzu torpaqlarımız uğrunda döyüşməkdən gurur duyuram, bu halımdan da isim arazı duyuram. Ancaq kömək lazımdır ki, bu ağrılardan qurtulun, ayağa qalxın. Allah hamdan razı olsun. Təşəkkür edirəm.